Sevgi vardır ki dodaqlarda açar güllərini. Sevgi vardır ki biraz qar kimi, rüzgar kimidir. Sevgi vardır ki oxudur qəlbində bülbüllərini. Böylə bir sevgi mənim ruhumu oxşar kimidir. Sevgi vardır ki, uzaqdan bizə parlaq görünür. Ona yaxlaşmayalım, çünki o zülmətlə dolu. Sevgi vardır ki, düşər yerlərə daim sürünür. Öylə bir sevgi də min türlü xəyanətlə dolu. Sevgi vardır ki, bahardan bizə güllər gətirir. İçi zəqqum və zəhər, qoxlama qəlbin qanıyar. Sevgi vardır üzü xoş, daxili bir qorxuluyar. Sevgi vardır bizə çox dadlı əməllər gətirir. Fəqət həbsində qaranlıq gecələr kölgəsi var. Sevgilərdə qarışıq bilməcələr kölgəsi var.